Məhəmməd Cəmil adına Şəmkir rayon Zəyim qəsəbə tam orta məktəbinin şagirdləri 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü və 11 ayın sultanı müqəddəs Ramazan münasibəti ilə aksiya keçirib. Aksiya Azərbaycanın dövlət himninin səslənməsi ilə başlayıb. Məktəblilər dünyaya sülh, dünyadakı uşaqlar sülh və əminamanlıq içərisində yaşasın devizi ilə konsert proqramı da təşkil edib. Proqramda şagirdlərin ifasında müxtəlif mahnılar səslənib, rəqslər nümayiş etdirilib, yarışlar keçirilib. Konsert proqramından sonra məktəblər tərəfindən yığılan 40-dan çox bağlamadan ibarət müxtəlif geyim, ərzaq və dəstliklər avtomobil karvanına yüklənərək kimsəsiz və imkansız uşaqların ünvanına göndərilib. Valideynimiz tərəfindən tərtib olunmuş vəsait vasitəsilə almışıq, imkansız uşaqlara təqdim yollayırıq. İstəyirik ki, bayram, bu Ramazan bayramında bütün uşaqların yüzündə sevinç təbəssüm hissi duyaq. Bugünkü tədbirimizə rəng qatan xüsusi bir aksiyamız var. Bilirsiniz ki, Ramazan ayıdır, müqəddəs bir aydır. Bu ayda ən gözəl irsi, ənənəvi bir şeydir ki, yardım etmək ulu babalarımızdan qalıb. Biz bu aksiyanı daha da rəng qatmaq üçün uşaqlara, uşaq evinə, körpələrə, ailədən məhrum qalmış uşaqlara, bəli kimsəsiz uşaqlara yardım etmək üçün belə bir aksiya keçirtmək istədik. Mən bunu irəli sürəndə heç inanmırdım ki, bu qədər gözəl qarşılanacaq. Çünki çox-çox zamandır ki, bu məktəbdə artıq hər şey fəaliyyətdən dayanmış kimidir. Demək olar ki, uşaqlar çox böyük ürəklə hazırlaşdılar, razılaşdılar. Şagirdlərimizi sevindirmək, kimsəsizləri sevindirmək, onlara bir diqqətin, qayğının olduğunu göstərmək, şagirdlərimizin özünün yaradıcılıqlarını göstərmək və ən əsası da xeyriyyətçilik, insanlıq ruhunu onlarda aşılamaqdır. Mən elə bilirəm ki, buna doğrudan da az da olsa nail olduqsa bu böyük şeydir. Cəbir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səstəvi, Şəmkir.